gözəl insan idi. Həm nə desən eləyirdi. Böyüklərə yer var idi, kiçiklərə də yer var idi. O çox yaxşı insan. Mən də çalışıram ki, oxuyub qardaşım kimi olmaq istəyirəm. Vətənə layiqli əsgər olmaq istəyirəm. Azərbaycan ordusundan da fəxr edirəm. Vayenli olmaq istəyirəm. Torpaqlarımızı qorumaq istəyirəm. Bizim belə qəhrəman cazına şəhətlərimiz olur vətən uğrunda. Səsi hələ də telefonumdadır, şəkili də hələ telefonumdadır. Hər dəfəsində səsini dinlədikcə düzdür, darıxıram, kəş yanımda olsun deyirəm, amma bir şeylə də fəxr edirəm ki, bugün o rahatdır və mənim kimiləri və bütün Azərbaycan xalqı rahat olsun deyə öz canını fəda elədi torpağa. Şəhid Röyal Həsənov haqqında kiçik qardaş-bacılar danışır. Kövrəlsələr də fəxirlə danışırlar. Bu evdə hələ əskərlər böyüyür. Qalib əskər Röyalın davamçıları. Röyal 1992-ci il yanvar ayının 2-sində Gədəbəy rayonu Yenikənd kəndində doğulub. 2011-ci ildən müddətdən artıq hərbi xidmət qulluqçusu olaraq ordu sıralarına qoşulub. Vətən müharibəsi zamanı Murov dağı istiqamətində gedən döyüşlərdə qəhrəmanlıqlar göstərib. Şəhidin ən böyük arzusu özündən kiçik bacı qardaşlarının təhsil almasıdır. Bircə axır söz ona oldu ki, o ki qızların ikisini də özümlə oxudaşım, bir gün də olsun kursdan dayanmaq, ayın başı günü sənə vəskən, ona görə aldım o qızların kurs pulunu özüm vuracaq. Vəskəm apardı ki, onları özüm oxudaşım. Demək belə qismat imiş. Düzdür, özü şəhid oldu. İndi kursda müəllimlər şəhidliyə görə bunlardan pul almırlar. Sağ olsunlar ki, deyir şəhid başsa, deyir şəhid ailəsidir. Biz sizdən pul almarıq, ala bilmərik. Çox təşəkkür edirəm ki, düzdür müəllimlərə də zəhməti çoxdur. Çəkir, örgədir, həvəslənir. O gün olimpiyada müəllimlərə aparıb, ikinci yerə çıxıb, coğrafiya üzrə. Kitabı çıxıb, baxıram ki, oxuyur. Özü də can atır ki, mama oxuyub, jurnalist olub, mən dedi, qardaşımlarını yüksəklərə qaldıracaq. Qeyd edək ki, şəhid Röyal Həsənov oktyabrın 2-sində Murov döyüşləri zamanı şəhid olub. Ölümündən sonra vətən uğrunda, igidliyə görə, Kəlbəcərin azad olunmasına görə medalları ilə təltif edilib.